Azərbaycan hakimiyyətini dəstəkləyən İctimai Siyasi Fəal Maqsud Mahmudov bir neçə gün öncə xaricdə yaşayan Azərbaycanlı mühacirlərin əleyhinə aksiya keçirmişdi. Kanal 13-ün suallarını cavablandıran İctimai Siyasi Fəal qeyd edib ki, xaricdə yaşayan və Azərbaycana qarşı təxribatlar hazırlayan mühacirlərin əksəriyyətinə Azərbaycanlı məmurlar maliyyələşdirir. Mənim qəzəbim bütün siyasi mühacirlərə yox, ancaq Azərbaycana, bizim prezidentimizin əleyhinə, onun ailəsinə qarşı kişi vuruşanda da söyüşlə vuruşulmur. Mən birinci İl yarımından başladığım bunlara qarşı mübarizəm söyüşü yığışdırmaq. Xeyr, sırf Azərbaycanda özlərini barxıtlı inqilab, məxməri inqilab adlandıranlara qarşıdır və Azərbaycandan gedib orada sığınacaq alıb və bura bəzi kasıb təbəqənin hamı ziyalı ola bilməz, hamı onları yol beyinli yalanlarla, vədlərlə doldurub, özləri onların sayəsində YouTube-larda, internet sayda cəmaat yığıb pul qazananlar onların barəsindədir. Mənim siyasi mühacirdir, gedib ora, əgər sakit yanıbsa, yaşayışını yaşayırsa, Azərbaycana qarşı, prezidentimizə qarşı təxribatlar aparmırsa, mənim nə ixtiyarım var ona deyim ki, mən buna dediklərim kimdir, özünüz bilirsiniz ki, internet portal saytlarında kim ki Azərbaycana qarşı başlayıb, protiv çıxışlara, prezidentlərə, onlara qarşıdır. Fəal olaraq. Düşünürsünüz ki, Azərbaycanda həqiqətən bir sıra sosial və iqtisadi problemlər var? Mən indi isə, bəli, mən bayaq orada da dedim, var. Bizim hörmətli prezidentimiz İlham Əliyev cənabları, Mehriban xanım, bilirsiniz, prezidentimiz, görün, özünüz baxmışsa Azərbaycan necədir? İndi yavaş-yavaş hamısı düzələcək də, birdən hər şeyin üstündə cümub gedmək olmaq, yavaş-yavaş hamısı düzələcək. Rusların sözü var, yəni Moskva nisrazı stroyalıdır. Bu Moskva birdən düzəlməyib axı. Yavaş-yavaş yaxşılığa doğrudur. Biz dəstək olmaqdansa, nabarot bəzilərimiz ayağının altını qazıyırıq. Bu düzgün deyil. Mənim sözüm bu. Bəs nə fikirləşirsiniz? Sizcə Azərbaycanda həqiqətən mi rüşvətxor məmurlar var və bunlara qarşı mübarizə aparmalıdır? Var yox. Ha var yox, saysız hesabıdır. Məmurlar yox. Mən elə bayaq dedim. Sizin o Avropada yaşayan mühacirləri bəzilərini sponsorvit eləyənlər elə bəzi nazirlərimiz, bəzi məmurlarımızdır. Kim deyir yoxdur? Saysız hesabsızdır.